Əziz xanımlar, bugün biz sizin üçün məsamələri aradan qaldıran, ağ-qara nöqtələri, sızanaqları, səpkiləri yox eləyən bir maska hazırlayırıq. Maska normal və yağlı üzlər üçündür. Səpkili dərini təmizləyir və peeling effekti verir. Bunun üçün bizə bir xörək qaşığı qara gil, bir çay qaşığı quru süd, bir çay qaşığı yulaf kəpəyi, 2-3 xörək qaşığı 3%-li perikis lazım olacaq. Maskanı yaxşıca qarışdırıb, təmiz üz dərisinə çəkdikdən sonra 25-30 dəqiqə ərzində quruyana dək saxlayırıq. Daha sonra yuyuruq. Maskadan sonra dəri tipinizə uyğun krem istifadə edə bilərsiniz. Quru və normal üz dərisi olan xanımlar badam yağı və ya E vitaminini krem əvəzi çəkə bilərlər. Yağlı üz dərisinə sahib xanımlar maskanı həftədə 1-2 dəfə, normal dəriyə sahib olanlar həftədə 1 dəfə tətbiq edə bilərlər. Üz dərisi quru olan xanımlar isə ayda 1 dəfə bu maskadan istifadə edə bilərlər. Sonda isə xatırladaq ki, gözəl nəticə əldə etmək üçün maskalarla yanaşı, həm də sağlam qidalanmalıyıq.